Qadarınız olsun. Qadar neçə dətə? 80 qəpik. Qadarı 80 qəpik. Gördüyünüz kimi dəyərli izləyicilərimiz. Nə qədər elədi? 25-25. Gördüyünüz kimi dəyərli izləyicilərimiz. Qırma 65 qəpik. Qardanlı qardaşlar 80 qəpiyə deyir. Buğdayla qırma eyni qiymətdir, əmətə? 10 qəpiyə. Buğda da 65 qəpik. 13 manatdan 5 manat çıxanda 7 manat edir. Arpa neçə ədədə? 47 qəpik. Və bu yekə imişli. Müşoğu 25 manat. Və bu bisi? Götürdün, apardın, qalmadı. Mankin də artırı. Götürdün, apardın, qalmadı. Mankin də artırı. Bu 17 manat. Və bu imişli neçədir? Bu imişli. Yaxşı, 60 qəpik. Serbilis 20, 80 qəpik. Arpanın bir nabzına 13 manat. Yarfaq kəpək 7 manat. Ümumi kəpək 8 manat. Gördünüz kimi dəyərli izləyicilərimiz. Standart eyni qiymətdir. Bütün bazarda hər biri eyni qiymətə verirlər. Belə. Allah sələ hər birinizin özləsini versin.